Kask yarmancı. Salam yoldaşlar. Bugün 1 iyun uşaqların beynəlxalq müdafiəsi günüdür. Bizim də şəhərdə tədbirimiz var, amma tədbirimiz sırf bu günün mahiyyətinə bağlı deyil. 2 gün sonra 3 iyun Dünya Velosiped günüdür. Belə günün varlığı haqqında yəqin ki, çox az insan arasında məlumatlı olar, təbii ki, onlardan olar. Amma hər ehtimala siz mahiyyəti bildirmək istədim. Buradan Qalica məsələsində geriyə təzən evə kaskı yadımdan çıxıb qalıb. Eyni yol qayıtmaq istəmədim üçün, həm də sürətim artıq idi və arxamda maşın gəlirdi. Nəysə, qayıdaq əsas tədbir haqqında məlumat verim. Tədbirin təşkilatçıları Yerüstü Nəqliyyat Agentliyi, APAR və Azərbaycan Velosiped Federasiyasıdır. Tədbirdən gözləntim nələrdir? Tədbirdən gözləntim yoxdur əslində. Hər hansı bir gözləntim yoxdur. Sadəcə yoldaşlarla, dostlarla birlikdə xoş zaman keçirəcəyimizi ümid edirəm. Gözəl gün var. Biraz külək var, amma yenə də hava yaxşıdır. Düşünürəm ki, gözəl bir həftə sonu olacaq. Bacardığım qədər belə tədbirlərdən yan keçmirəm. Rota olaraq Sevgi Parkından başlayıb sahil bağında yekunlaşılacağı bildirilib. Bu da harca yuvarlıq olaraq 3 kilometr kimi bir məsafə edir. Təbii ki, Həzər sonundan oraya getməyimdə bir 9 kilometr yol edəcək. Birlikdə yəni 12 kilometr qayıtmaq. Qayıtmaq o bir yerdə 20 kilometrdən biraz artıq. Yəni ki, əlavə biraz da sürərik əgər. İndi tədbir sonrası əhvalımızdan asılı olacaq, sürüb sürməyəcəyimiz. Onu görəcəyik indi. Tədbir əslində saat 11-də start götürəcək və hal-hazırda saat 10-a qalıb. Mən onun yarısı evdən çıxmağı planlaşdırmışdım ki, elə də etdim. Sadəcə indi demək olar çıxmamışım da, təzədən qayıdıram eyni yerə. Nəysə, yəni həmişə kimi tez çıxdım ki, biraz tez çatım və yenə də tez çıxılacam onsuz da, yəni vaxt çox var. Nəysə, kask götürdüm və yolumuza yenidən davam edirik, sıfırdan başlayırıq. Saat 9:50-dir. Ən gecə yəqin ki, yarısına, 11-in yarısına Sevgi Parkında olacağını düşünürəm. Yəqin ki, küləyin normadan çox olduğu azdan çoxdan səsdən və ya ağaçlardan hiss olunur. Bu biraz problemdir həqiqətən, külək yaralı yerimizdə, amma hava da istidir, məncə bərabərlik yaranacaq. Mən çatana qədər avtobusdan seyrəlməsindən sonra biraz yavaşlayıram. Birinci yukarı gördüğünüz gibi karşıda Akubas avtobus dayanmıştı. Birisi yola düştü. Karşı sağdan Bravo taraftan maşın çıkacak, bizi gözlüyor. Biraz çok artıram ki çok güzel. Sağ tərəfdən Velotrekin Əhmədli filialıdır. Hələ ki gördüyünüz kimi izləyicim az olduğuna görə pulsuz reklam edirəm, amma gələcəkdə bu barədə tədbir görəcəmdən qeyd edim. İzləyicim artandan sonra inşallah. Bu yol gördüyünüz kimi olduqca enişli və insan istər-istəməz sürət artırmaq istəyir burada, adrenalin düşürmək üçün. Və həddən artıq yanmalı, qəzalı yoldur. Bu da rolu itirməyə səbəb olur çox zaman. Ona görə də bacardığım qədər Türkiyə getmirəm.
sürəti nəzərdə saxlamağa çalışıram. Çünki sağdan soldan qoşulanlar da olur. Yəni velosipedi ciddiyə almadıqları üçün çox zaman qabanı qırırlar. Yəni nəzərə alırlar ki, bu torunu tutacaq, tutmayacaq, bunun sürəti çoxdur ya çox deyil. Ki gördüyünüz kimi bu yol düşəndə olduqca sürətli düşürəm onsuz da. Yəni hər ehtimala, yəni burada insan velosiped sürürsə 4 göz istifadə etməlidir. Sağ, sol, arxa qapaq. Həm güzgü özünüzsüz. Həm də başqa şeylərdən. Ümumiyyətlə, yəni 4 göz mütləq olmalıdır. 2 göz həqiqətən çatlamayacaq sizin üçün. Mən də elə edirəm. Bacardığım qədər sol çin üstü, sağ çin üstü, arxaya baxıram. İndi kamerada görsənmir, kamera sinə kamerası olduğu üçün arxanı dayanmadan nəzərdə saxlamam görsənmir. Amma gələcəkdə kaska üçün kamera alsam, böyük ehtimal ki, daha doğrusu kaska taxmaq üçün kamera yerləşdirəndən sonra böyük ehtimal ki, siz görəsiniz ki, mən həqiqətən hər 10 saniyədən bir, 15 saniyədən bir arxanı nəzərdə saxlayacağam. Amma əgər velosiped yolunda hərəkət edirsinizsə, arxanı nəzərdə saxlamaq artıq ehtiyacınız olmur. Sadəcə, yəni yavaş sürsəniz belə sağla hərəkət edirsiniz. Soldan siz keçməysəniz keçə bilər də böyük ki, həm adam velosiped yolunda, velosiped yolunda velosipedlər də olmur hər yerdə. Hələ ki, müsbət hal kimi düşünmürlər, mənfi hal kimi düşünmürlər. Velosiped sürən çox olması yaxşıdır. Hər velosiped sürmək istəyir, amma yollar boş olması da yaxşıdır. Hər iki baxımdan yəni yaxşıdır. Yəni, pozitiv düşünürük hər halda. Amma təbii ki, piyadaların velosiped yolunu doldurması, maşınların parking kimi velosiped yolunu doldurması və s. və ilə axır. Olmazsa, yəni velosipedlərin, skuterlərin doldurması daha hoş olur. Olmayacaqsa ikisi olmasın daha yaxşıdır. Olacaqsa təbii ki, nəqliyyat vasitələrinin olması daha yaxşıdır. Ən azından bu alternativ olaraq faydalıdır. Amma piyadalar yəni sağdakı ərazilərdə hərəkət edirlər. Maşınlar başqa bir yerdə də saxlaya bilərlər. Bunların çarəsi var. Amma velosiped maşınlarla yanaşı gəzəndə hər zaman bir ölüm təhlükəsi var onlar üçün. Və o ən məntiqsiz velosiped zolağının bitiş şəklinə gəlib çatırıq. Sağa dönmək məcburiyyətində görürsünüz. Halbuki soldan düz zolaq tamamdır velosiped zolağı bir yerdən sonra. Bilmirəm niyə, amma sağa dönməliyik burada. Mən yenidən sola dönmək yola davam etmək istədim, amma maşının döndüyünü gördüm və sağa əyildim. Maşın da mənə yol verməyə çalışdı, sağ olsun taksi idi. Mənə ehtiyac olmadı yəni. Buradan da onsuz da yol çıxır velosiped zolağına. Amma yenə də anlayış üçün təşəkkür edirəm. Çünki yollarda o qədər anlayışlı insanla qarşılaşdırırsan ki, anlayışlı, ən kiçik bir anlayış görəndə insan kövrəlir həqiqətən. Bütün yol ərzində ilk dəfə telefonu əlimə aldım, onda da bəxtimən maşın qarşıma döndü. Yəni dediyim kimi 4 gözdən birini bağladım, 3 gözə düşdüm, dərhal təhlükə yarandı. Həqiqətən ona görə də həmişə 4 göz açıq olmalı. Sadəcə rotasyona baxacağam. Bir də Stravada ortalama 21-dən gəlmişik. 7 kilometr yol gəlmişik gərək. Ki sürüş başlayanda böyük ehtimalle Stravanı bağlayacağım, çünki orada sürətlə sürəməyəcəyik və velosiped sürəndə qəşəng çox olacaq. Yəni solaq da olacaq. Yəni ortalama yəqin ki düşəcək 13-14-də, ona görə ki təcrübəsi sürücülər də çox olduğu üçün yavaş sürüləcək.
yavaş sürəcək, yəni təxmindir. Yəni normalda belə tədbirlər həmişə o ki, aparın iştirakçıları çoxdur. Aparı velosipeddən sürənlər pulsuz şəkildə. Yəni ki, bəlkə də həyatında yəni 2-3 dəfə velosiped sürən insanlar elə bu tədbirdə iştirak edəcək təbii ki. Çox sağ ol qardaş. Mən hər ehtimal orada yavaşladım, maşın keçsin deyə. Yol mənim olsa belə, mənim sürətim olsa zəif, yəni maşın çox rahat keçə bilər. Amma onun mənim gözlədiyini gördüm deyə sürəti artırmalı oldum. Yəni birdən bax belə elə başa düşərlər ki, maşın çıxdığını görən kimi sürəti artırır. Yəni elə bir şey yox. Xanımda hiss olunur ki, o maşın məni gözləyəcək. Və çatdıq artıq. Solda gördüğünüz Apar velosipedin üstündeki park Sevgi Parkıdır. Bilmem bu kadar velosiped hamısı işler edəcək. Çoxlu da velosiped, yəqin ki bu kadar olmaz. Yoldaşlar da buradadır. Görüm tanıdığım kimsə gözüm axtarıram hələ ki. Belə həsənə gördüm, tanıdığım hələ ki. Və saat hələ 11 işləyib. 15 dəqiqə, yəni hələ 45 dəqiqə var. Çox digər iştirakçılar da gələcək, dostlarımız da. Onlarla da görüşəcəyik inşallah. Çox gözəl mənzərə həqiqətən. Solda skuterlər yatıb, sağda apar velosipedləri düzülüb. Düzü heç zaman apar velosipedi istifadə etməmişəm. Çünki velosipedim olub mənim daim. Buna görə də əslində apara ehtiyacım olmayıb. Nəysə, İstravan bağlayaq, çünki buradan bir də görəcəyim ki, bərabər sürəcəyik. Sən də məni görüb gəlsin, zəng edik. Yəni, çatıram üstə. İstravan bağladım, ortalama 20.8-dən gəlmişik. Biraz yolda telefon falan işlətdim, sürət ortalama aşağı düşdü. Biraz da külək var idi. Yəni normalda 20-24 saxlamaq olur 7-8 km üçün. 9 kilometrə 20.8 ortalama pis deyil yəni. Çox tələsmədim çünki saat hələ 11 işləyib. Hələ 1 saat yaxın vaxt var. Yolu yadda saxlayın Həsən. Çünki saat 11-dədir. Tədbir başlayanda böyük idmançı, hər böyük idmançı 10 nəfər həvəskarlarla yəni başda olacaq. Yəni siz yolu aparasınız. Aydındır? Yəni yolu tanıyasınız, azmıyasınız. Orada da sahil metronun qabağında bir park var. Orasını çatmalısınız. Gedib qaydırır, təzədən gəlir bura həvəskarlarla olur. Buradan yolu keçdikdən sonra qalar. Getdik sonra. Bilən imtib mənim, bəlkə qoşulmayım. Neyse, şoselerin arasında sızdım gördüğünüz gibi hamısı şosede bilən imtib mənə. Parti olmasın diye sağdan hərəkət edəcəm. Yəni çünki yavaş təlim sürüş verir yoldan hərəkət edəcəm. Rotanı bir dəfə təkrar səhv anlamadımsa, yadda qalsın. Yəsən rotanı bilməmişsə, belə bir uzun yol deyil. Amma hər ehtimal xoşuma. Rusadan kimi elə yol açsız da, üzərində amma olmadı. Sürək qaydını və vaxt olacaq verir. Çünki 45-50 dəqiqə var və iştirakçılar onu görmədim alalım ki, 3-4 var. Ama qeydiyyat olmuşdu 3-4 gün önceden. Yəni ki, insanlar yarısından sonra gələcək. Biraz 11 tamam gelir ama yəni ki 10 dəqiqə 15 dəqiqə gecikəcək başlayanda. Qeydiyyat falan hamısı vaxtdan şeylər deyil.
Bu öndeki ak könek ağaçlar mənim kimi araysızdır. Düzdür, velosipedindən parkləmir. Şoseydi ama geyimdən hiss olunur, sən deyil. Və 3 nəfərin arasına girməsindən də hiss etdik onu. Və yavaş-yavaş geriyə saldı. Neyse biz devam edək, görək başımıza başqa nə gələcək. Həsən, telefon qoy cibə. Xəyal nə oldu? Xəyal hər vaxt 9-dan gələr bilək. Atıb sağlıq. Ayrı vaxt mənə lağ eləyir.
Bu ne yolda lezzet edir be? Yuvarım mı sen? Hə. Elə bu da. Geldi. Deyirəm ha. Söz verirəm. Siz şofer sürənlər yəqin rəhbərsiz. Mənə dəxli yoxdur da. Mən MTV-çiyəm. Mən heç kəsən az deyilməm. Mən aparlarla aparacam. Mən az deyilməm. Aparlarla bir gezəcəm. Mən də təcrübəsiz belə ilk dəfə bu yola çıxıram. Şarjı zaten koydurmuşsan ya mı? Video gelir. Hə, qoymuşam burası çox narahatdır. Ağlımı bağlaya bilmirəm. Ha? Bunu ha? Küləkdəki fazdır da. Bazar günü oldu külək olmalı. Güzel giyinmişler. Dünən 1 qram külək yox idi. Amma bu nədir? Так не может быть, что At skors 2'ye at şu. Birde sen. Skors 1'de geçsin. Gəl sən iki çək. Başım bırak, bırak. Yaxşı oldu. Nasıl tormuzun ne geçecek? Al at. Gel. İyi dəqiqə çıxmışıq yola. Birinci kaskamın güzgüsü qopdu, taxılmadı, onunla dəşdim. İkincisi sunkam ilk dəfəki qulp qırıldı. Amma bunu necə bacardım həqiqətən? Signal yok. Geçsin. Ağa sunkam qırılıb o. Sağa işlədəcək, ha, sağa. Yabancıda koy geçsinler dolağa. Çox pis yerə düşdük ya Allah. Bəlkə bir sağlayaq. Bax, bəlkə bir arı işləyək bro. Arada istersen bir yere çıkan sağa bir Bir də arı işləyək. araya girer. Bir ara gedər amma. Gəş orada video çıxar, toqquşmaca. Belə baxan olmur, bro, belə baxan olmur. Biz de böyle izleyiciyiz. Belə izləyici gəlmir. Biraz aparlardan uzaqlaşaq, sonra düzələcək. Kendi kalanı tuttuğunu sıramı gelsen sesine Xəyala bax. Eğer evde. Olsaydı.
sıxmısan tez sürədə ay zaman. Qardaşlar maşınlardan çox qorxurlar. Yəni belə yollarda maşına yol verir. Halbuki yol özəl olsa belə maşına yol verirlər. Arxadan ona görə qəza oldu. Bilmirəm gördünüz ya yox. Əsassız bir şəkildə risk tormoz verir və arxadakı gələn ona dəyər 2 səfər velosiped idi. Yəni tormoz verəndə bir arxaya baxmır ki, gələn var ya yox. Normalda gələn olmurdu, amma belə tədbirlərdə bilirsən ki, arxan qaban dolu deyən velosipedlərdə o dərəcədə məntiqsiz olmalı deyilməz. Neyse biz devam edelim yolumuza. Dayanma, ayaq sür. Oo, yaşa. Arxadan nə qəzalar oldu görmədim. Keçən mən. Gəlin maşın buradır. Gəlin maşın oldu, qabaqda. Pardon, qabaqda. Mənə bravo belə. Sürün kanka, sürün, yol açın.
başa çatdı və kameramın bataryası az olduğu üçün çox şey qeyd edə bilmədim. Yoldaşlar dedikdən sonra şəhər içi sürdük. Sonra İçəri şəhərə getdik. İçəri şəhərin içinə girdik. Amma orada bir gün uşaqların müdafiə gününə əlaqədar tədbirlər var idi. Uşaqlar konsert verdi demək olar ki, müxtəlif yerlərdə. Dəhşət insan vardı və ona görə ümumiyyətlə VS sürmək olmadı, orada mümkün deyildi. Sadəcə biz yarım saat falan izlədik tədbiri, sonra hərəmiz bir tərəfə getdik, evimizə yola düşməyə başladıq. Nəysə, bu qədər bu tədbirdən növbəti nəsə maraqlı bir görüşlər olarsa kameramı götürməyə çalışacağım. Sağ olun.